Kıymetli tamaşaçılar, gününüz aydın. Hoş gelmişsiniz İktisadi Forum'a. Bugünkü söhbətimiz yenə də Kürt daşqınlarına həsr olunacaq. Müzakirəyə keçməzdən öncə mən həmişək kimi qonaqlarımızı sizə təqdim etmək istərdim. Məndən solda Qubad müəllim İbadoğlu əyləşib. Qubad müəllim Milli Büdcə Qrupu İdarə Heyətinin üzvüdür. Və eyni zamanda Qubad müəllimi yaxşı tanıyırsınız. İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəridir. Qubad müəllimin solunda Mehman müəllim Əliyev əyləşib. Mehman müəllim Turan İnformasiya Agentliyinin direktorudur. Məndən sağda Məhəmməd müəllim Talıblı əyləşib. Məhəmməd müəllim də Milli Büdcə Qrupu İdarə Heyətinin üzvüdür. Hörmətli qonaqlar, xoş gəlmişsiniz İqtisadi Foruma. Ümid edirəm ki, bugünkü söhbətimiz də həmişək kimi maraqlı olacaq tamaşaçılarımız üçün. Hörmətli tamaşaçılar, nədən biz bu mövzunu seçdik? Nədən biz yenidən Kürt daşqınlarına həsr etmək istədik bugünkü verilişimizi? İki səbəb var. Birincisi, doğrudan da bu fəlakətlər xeyli ağrılı olmuş ölkəmiz üçün. Yəni, itkilərimiz çox böyük olmuş. 11 rayon ərazisində su daşqınları, böyük itkilərə həmin əraziləri qoymuşlar. 27 yaşayış məntəqəsi su altında qalıb. 100 min hektardan böyük torpaq sahəsi su altında qalıb. Yəni, bütün bu itkilər əlbəttə ki, çox ağrılı olub. Düzdür, keçmiş 2 ildə böyük işlər görülüb və bir çox problemlər aradan qaldırılıb. Amma bəzi problemlər hələ qalmaqdadır. Və biz ilk növbədə təbii ki, bunları müzakirə etmək istərdik bir daha. Və eyni zamanda qeyd edim ki, bu sahədə vətəndaş cəmiyyətinin iştirakı davam edir. Yəni, siz hamınız yaxşı bilirsiniz ki, Kürt daşqınları vətəndaş cəmiyyəti qərargahı mövcuddur. O fəaliyyətini davam etdirir. Ona baxmayaraq ki, onun rəhbəri hal-hazırda bizə qoşula bilməyib. Təəssüflər olsun, haqsız olaraq bax belə bir iştirakdan məhrum olub və qeyd edim ki, bayaq qeyd etdiyim kimi vətəndaş cəmiyyəti bu sahədə öz işlərini davam edir, yəni öz töhfəsini verməkdə davam edir və keçən həftə, daha doğrusu 2 həftə öncə yeni bir bu sahədə bir mərhələnin tamamlanması olaraq dəyərli masa keçirilmişdi və həmin dəyərli masada Milli Büdcə Qrupunun Kürt daşqınları ilə əlaqədar bir hesabatı dinlənilmişdi və həmin hesabatda hansı işlər görülməlidir, tapıntılar nədən ibarətdir, onlar açıqlanmışdı ictimaiyyətin iştirakı ilə və biz həmin tapıntılarla da burada tanış olmaq imkanına bugün malik olacaq. Amma mən istərdim ki, söhbətə başlayarkən biz yenidən özümüz üçün bir daha xatırlayaq, yəni bu itkilər ümumiyyətlə nədən ibarət olub? Yəni, mən ümumi rəqəmləri burada səsləndirdim, amma istərdim ki, daha sistemli şəkildə, bir qədər daha ətraflı, Qubad müəllim sizdən xahiş etmək istərdim. Yəni, itki növləri hansılar olub? Ümumiyyətlə, bunların qiymətləndirilməsi, mən bilirəm ki, aparılıb, o cümlədən sizin mərkəz tərəfindən də. Bu barədə nələri deyə bilərsiniz? Buyurun. Təşəkkür edirəm, Sabit müəllim. Əvvəla qeyd edirəm ki, həqiqətən də itkilər həm həcminə görə, həm də ki, istiqamətinə görə çox müxtəlifdir və fərqlidir. Burada yalnız maliyyə itkilərinə, maddi itkilərdən söhbət getmir. Burada yalnız faktiki baş vermiş təbii fəlakətin nəticəsindən doğan zərərdən söhbət getmir. Həm də ki, indi və gələcəkdə baş verə biləcək hələ itkilər qalmaqdadır. Yəni, bunlar arasında mən qeyd eləmək istəyirəm ki, təbii ki, ən böyük itkiyə məruz qalan o ərazidə yaşayan sakinlərdir. Bayaq siz qeyd elədiniz, 27 yaşayış məntəqəsi birbaşa bu təsirdən, deməli, bu zərərdən ziyan çəkən yaşayış məntəqələrdir. Bu insanların fərdi evlərindən köçürülməsi, bu insanların ümumiyyətlə fərdi təsərrüfatla məşğul olmaq imkanların məhdudlaşdırılması, bunlar demək olar ki, müəyyən mənada dövlətin ayrılı maliyyə hesabına bərpa olan itkilərdir. Çünki bilirsiniz ki, təxminən bir 3000-dən də biraz çox evlər tikilibdir. İndiyə qədər olan məlumata görə insanlar bəziləri həmin yeni evlərdə məskunlaşır. Və eyni zamanda müəyyən infrastruktur işləri görülübdür. Amma həmin dövr təxminən demək olar ki, bir 2 ilə yaxın olabilirdi. Çünki bu hətta
da ikili indi ötədə bilər. Həmin dövr ərzində həmin ərazidə yaşayanların təhsil hüquqları pozulubdur, onların deyək ki, səhiyyə hüquqları pozulubdur. Yəni onlar fasilə ilə məktəbə gediblər, onlar deyək ki, vaxtında tibbi yardım almaq imkanlarını itiriblər, çünki məktəblər də su basıbdır, deyək ki, xəstəxanalar da su basıbdır. Yəni infrastruktura da böyük zərər dəyibdir. Kommunikasiya xəttlərinə, rabitə sisteminə, yol, nəqliyyat ötürücülərinə, bütün bunlar hamısı həm də həmin ərazi ilə Azərbaycanın birbaşa təmas imkanları məhdudlaşdırıbdır. Bunlar sosial infrastruktur xərcləri, itkiləri bir qrupda təsimləşdirilə bilər. Bayaq dediyim, ən böyük itkilərə məruz qalanlar da təbii ki, fərdi yaşayış evlərinin bu deməli Araz və Kür çaylarının daşması nəticəsində, eyni zamanda qurum sularının səviyyəsinin daşması nəticəsində baş vermiş fəlakətdən itkiyə məruz qalanlar başqa bir qrupdur. Və bir qrup da var ki, bu hesab edirəm ki, yalnız faktiki olaraq onlara dəyən ziyanlardan ölçülə bilmək, çünki gələcək dövrün xərclərini də biz bura daxil eləməliyik. Bu qrup ondan ibarətdir ki, bəzi şirkətlər, bəzi deyək ki, fərdi olaraq sahibkarlar orada müəyyən kənd sərvaz işləri ilə məşğul olublar. Əkin sahələri olubdur, onların təsərrüfatları olubdur. Və həmin əkin sahələrinə, həmin təsərrüfatların da çox ciddi ziyan dəyibdir. Düzdür, hökumət onun müəyyən bir qismini kompensasiya eləmək istiqamətində vəsait ayırıbdır. Amma bizim hesablamalarımız göstərdi ki, bu zona, burada siz də qeyd elədiniz, 11 rayondan ibarətdir. 10 rayon və birdən də Şirvan şəhərindən. Həmin zona kənd sərvatı baxımından Azərbaycan üçün çox əlverişli bir zonadır. Çox əhəmiyyətli orada kənd sərvatı məhsulları yetişdirilir. O cümlədən bostan məhsulları, meyvə və tərəvəz və Azərbaycanda demək olar ki, ərzaq təminatında o zonanın oynadığı xüsusi bir rol var. Yəni bizim hesablarımız göstərdi ki, bəli, təxminən bir çox məhsullar üzrə, o cümlədən deyək ki, pomidordur, xiyardır, qarpızdır. Bu məhsullar üzrə demək olar ki, Azərbaycanda istehsal olunmuş məhsulların üçdə biri həmin zonanın payına düşür. Yəni bu son nəticədə onların təsərrüfatlarına dəyən ziyan müəyyən mənada kompensasiya olunsa da, təbii ki, tam olaraq xərclərini ödəyə bilməzdi. Çünki orada verilən kompensasiyalar sadəcə olaraq minimal səviyyədə müəyyənləşdirilmişdi və bu kompensasiyalar həm də təsərrüfatlar üzrə fərqli deyildi. Yəni bir vahid yanaşma var idi. Əslində amma deyək ki, bir hektardan əkilən kələmin itkisi ilə bir hektarda əkilən deyək ki, xiyarın, pomidorun itkisi arasında müəyyən fərqlər var. Bu yanaşmada da hesab edilmə özünü göstərməkdir. Eyni zamanda qeyd eləmək istəyirəm ki, bu təsirləri biz biraz uzun müddətli qiymətləndirəndə görürük ki, bunun təsirləri yalnız o ərazidə yaşayanlara dəyməyibdir və Azərbaycanın digər ərazisində də yaşayanlara dəyibdir. Əgər kənd sərvatı məhsullarının istehsalında azalma müşahidə olunubdursa, 2010-cu ildə bilirsiniz ki, kəskin azalma müşahidə olundu və mən isə deyirəm ki, bu daşqınların təsirindən baş vermiş demək olar ki, proses də nəzərə alındı və bu azalma son nəticədə Azərbaycan istehlak bazarında məhsulların qıtlığına gətirib çıxarır, qiymətlərin səviyyəsinə təsir göstərir və son iki ildə də inflyasiyanın səbətinə nəzər salanda görürük ki, ən çox bahalaşma ərzaq inflyasiyasında gedibdir, kənd sərvatı məhsullarında gedibdir. Yəni bu bahalaşmanın baş verməsi o deməkdir ki, Azərbaycan vətəndaşları bütövlükdə məhz bu seldən, fəlakətdən dəyən ziyanın nəticəsində onlar da daha çox xərcləməyə məcbur olublar və son nəticədə bunların ailə büdcəsinə də təsir göstəribdir. Digər bir tərəfdən orada yaşayan insanlar həmin dövr ərzində işini itiribdir, həmin dövr ərzində fəaliyyətini itiribdir, məşğulluğundan qalıbdır, yəni onların gəlirləri də azalıb, yalnız xərclərinin artmasından söhbət getmir. Və nəhayət bir ciddi itki də var, bu da Azərbaycan dövlət büdcəsinə dəyən bir itkidir, çünki bizim hesablamalarımız göstərdi ki, bu ilə qədər 460 milyon 900 min manat büdcədən və eyni zamanda ehtiyat fondlarından bu istiqamətə vəsait ayrılıb. Yəni, dövlət büdcəsi üçün bu kifayət qədər böyük bir məbləğdir və eyni zamanda nəzərə alaq ki, planlaşdırılmayan bir itkidir, xərcdir. Çünki əvvəldən heç kim gözləmirdi ki, belə bir deməli, hadisə baş verəcək və bu fövqəladə hadisənin təsirindən dövlət büdcəsindən bu qədər maliyyə vəsait ayrılması tələb olunacaq. Amma faktundan ibarətdir ki, vəsaitlər ayrılıbdır və biz də milli büdcə qrupu olaraq daha çox diqqətimizi ora yönəldirik və hesab edirik ki, bu günləri çox vacib məsələlərdən biri məhz ayrılmış vəsaitlərin səmərəli istifadəsi ilə bağlı məsələlərdir. Hökumətin cavabdehliyi, hesabatlığı, hökumətin bununla bağlı şəffaflığı məsələləridir. Üzr istəyirəm, ayrıca mən toxunacaq. Mən bununla yekunlaşdırmaq istəyirəm ki,
Bu istikamette de biz Milli Büdcə Qrupu olarak prosesi cəlb olunmuşuq. Çok sağ olun Qurban müəllim. Hörmətli tamaşaçılar, gördüyümüz kimi tək həmin ərazidə yaşayan insanlar deyil. Eyni zamanda, bax biz de burada Bakıda yaşayan, digər bölgələrdə yaşayan insanlar da bu və digər səviyyədə etkilərə məruz qalmışıq. Necə? Qubad bəy bunu bayaq qeyd etdi. İnflasiya ölkədə baş verən, əgər artırsa, əgər malların qıtlığı müşahidə edilirsə, inflasiya müşahidə edilirsə, demək bu hamımıza təsir edir. Əgər büdcə gəlirlərimiz azalırsa, demək hamımız itiririk. Tək o bölgədə yaşayan insanlar yox. Mən istəyərdim ki, bu günə qədər biz hamımız yaxşı bilirik ki, hökumətimizin bir neçə bu sahədə qərarları olub. Bu qərarlar elə ilk qərar səhv etmirəmsə, 10-cu ilin iyul ayında Nazirlər Kabinetinin böyük bir proqram, deyək ki, mahiyyətli bir qərarı qəbul edilmişdi və həmin proqramda bir çox tədbirlərin həyata keçirilməsini nəzərdə tuturdu. Başqa qərarlar da olub. Mən xahiş etmək istərdim, Mehman müəllim. Bu barədə buyurun. Siz düz qeyd edirsiniz. Yəni, birinci sərəmcan iyul ayında oldu. Evet. 2010-cu ildə 197 S nömrəli sərəmcan. Ancaq mən onu qeyd etmək istəyirəm ki, o sərəmcan məhbis sərəmcan oldu. Halbuki qanuna görə dərc olunmalı idi və nəzərə alsaq ki, bu sərəmcan əlbəttə ki, bu daşqına məruz qalmış insanların marağında olan bir sərəmcan idi. Ona görə də onlar da bilməli idilər, onlar üçün hansı işlər nəzərdə tutulur. Ümumiyyətlə, cəmiyyət bu barədə informasiya əldə eləməli idi və bilməli idi. Bu sizlərsiz məxfi qalmışdı. İndi bu gün yəqin ki, məxfi deyil. Ancaq mən qeyd eləmək istəyirəm ki, ondan sonra 4 dənə də 3 dənə sərəmcan çıxmışdı. Bu, deməli, vəsaitlərin arınması ilə bağlı 2011-ci ilin mart ayında, 2011-ci ilin noyabr ayında, sonra da bu ildə. Deməli, bu sərəncanların heç biri demək olar ki, hökumətin reyestrində yox idi, mətbuatda dərc olunmamışdı. Sadəcə olaraq, vətəndaş cəmiyyəti olaraq həmin o sərəncanları biz tapıb dərc eləyirdik özümüz. Yəni, bu belə olmamalı idi. Yəni, ümumiyyətlə, bu prosesdə çox böyük məhvilik var. Bu çox ciddi bir problemdir. Bu məhvilik nəyə görə var axı? Bu, sanki bilirsiniz mənə nəyə xatırladır. Sovet vaxtı, əgər hansısa fəlakət baş verir, təbii fəlakət, bunu gizlədirdilər. Sanki əhali düşünə bilər ki, həmin fəlakət, nə bilim, idarə etmənin bir nəticəsidir. Amma belə deyil axı, bunu gizlətməyin nə mənası var? Biz hamımız yaxşı xatırlayırıq, Çernobil hadisəsi baş verəndə çox qıtlıqla məlumatlar ictimaiyyətə çatdırılırdı, dünyaya bildirilirdi, sonradan bildi. Bunu, İndi biz bu gün dünyada nəyi müşahidə edirik? Harada məsələ, lap kiçik zəlzələ də olsa, dərhal sanki bütün dünya bundan xəbər tutur. Yəni, belə olmalıdır, da belə. Düzdür mü? Tamam, əli. Yox, düzdür, belə olmalıdır. Ancaq təəssüflər olsun ki, ancaq 2003-cü ildə daşqın olmuşdu və o zaman Heydər Əliyevin keçirdiyi icrasda heç olmasa açıq şəkildə bunu bildirdilər ki, problem Delta'da idi o zaman. Onların dediyinə Delta bağlıydı, illənmişdi, su keçə bilmirdi dənizə və ona görə də bu daşqın əmələ gəlmişdi. Mingəçevir su anbarı bir də ki Deltanın düzgün təmizlənməsi məsələsi vardı problem. Və bu gün də biz dünən də bir məlumat getdi ki, artıq Kür çayında saniyədə deməli suyun keçimi 250 kubometrə düşüb saniyədə. Məsələn, bu problem yarana bilər? Ciddi problemlər yaranıb, su alma problemlər yaranıb indi regionda. Bəli, bu çox ciddi bir problemlərdir və bu onu göstərir ki, bu Mingəçevir su anbarı bir Fövqəli Hallar Nazirliyinin tabeliyindədir, yəni onların nəzarətindədir. Ümumiyyətlə göstərir ki, təmizlənmir. Yəni, idarə edə bilmirlər. O vaxtı daşqın oldu, indi öz qıtlıq oldu. Yəni, və o zamanda gəmilər də göndərildi, Deltada işlər görüldü, Mingəçevirə də tədbirlər görüldü. Yəni, bunlar hamısı onu göstərdi ki, düzgün təmizləmələr gedməyib, ona görə problem gəlir. Sadəcə olaraq biz o məsələni o vaxtı qaldırdıq, alimləri yığdıq, böyük bir konferans keçirildi, müzakirələr və məsələ qoyuldu. Ancaq hökumət elə bir vaxta qədər də elə qeyd edir ki, bu təbii fəlakətdir. İndi bizdə burada yanaşmada fərqlər var. Bu ki, qaldı məsələlərin aradan gətirilməsi. Bax, bu məsələyə toxunmazdan öncə bir bərəcə ara verməliyik. Hörmət tamaşaçılar, bizdən ayrılmayın. Qısa aradan sonra müzakirəmiz davam edəcək. Hörmət tamaşaçılar, söhbətimiz davam edir. Mehman müəllim, buyurun.
Və Çernobil'dən fərqli olaraq ki, o vaxt Sovetlər Birliği'nin hükümeti ki, dünyadan gizlənmək istəyirlər, əlbəttə ki, fəsadlardır, çünki Çernobil yayılır bu regiona və s. bu ciddi problemlər yaradır. Və ona görə də burada biraz başqadır. Burada daha çox, mən hesab edirəm ki, biz bunun şahidi olduq sonradan, korrupsiya elementləri. Çünki ilkin gündən bu yardımların ayrılması birinci günlərindən biz demək olar ki, korrupsiya amilləriylə toquşduq vətəndaş cəmiyyəti olaraq və bu məsələlər daha qaldırılırdı. Biz forumlarda, konferanslarda və hökumətin demək olar ki, nümayəndələrin iştirakı ilə Fövqəladə Hallar Nazirliyinin, Rabitə Nazirliyinin, çünki Rabitə Nazirliyinin vasitəsi ilə vəsaitlər paylanırdı, ancaq paylanırdı, həvalə olmuşdu birbaşa Fövqəladə Hallar Nazirliyinə. Və orada çox hesabatlıq və s. bu ciddi problemlər oldu və bütün onlar bu problemlər aşkarlanıb üzə çıxdı. Bəzi məsələləri biz aradan götürə bildik. Məsələn, kompensasiyaların verilməsində adi kağızlarda yazılırdı insanlar, yəni vətəndaşların adları, rəqəmlərlə yazılırdı. Sonra onun da üstü açıldı ki, o rəqəmlərə məsələn 200 manat yazır, qabağına bir dənə bir qoyur sonradan, imza atandan sonra, yəni vətəndaş 200 manatını alır. Sonra bir rəqəm qoyur, olur 1200 manat. Yəni bu aşkar olmuşdu, baş prokurora müraciət olmuşdu, baş prokuror cinayət işi qaldırmış Sabirabad rayonunda və s. ancaq ki, dalı getmədi. Yəni biz demək istəyirəm ki, ancaq ki, Fövqəladə deməli, Rabitə Nazirliyi ondan sonra sözlə başladılar yazmaq, kvitansiyaların əsasında. Ancaq mən hesab edəmək ki, bu dəyişikliyə gətirib çıxardıb. Çünki biz dəfələrlə Fövqəladə Hallar Nazirliyindən və Rabitə Nazirliyindən müraciət eləmişik, demişik ki, əmən kompensasiyaları adam vətəndaşların siyahlarını dərc eləyin saytlarda. Bilinsin ki, kim nə qədər alıb. Çünki bu problem bu vaxta qədər məhkəmələrdə özünü göstərir bu problem. Və bu vaxta qədər qalır bu məsələ. Evlərin tikilməsi, kimlər üçün tikilib, hansı kənddə nə qədər tikilib, ad-bad verilsin ki, kimin üçün nə ev tikiblər. Çünki kifayət qədər informasiyalar var ki, rüşvət verirlər, özlərini ev tikdirirlər, ancaq ziyan çəkmiş vətəndaşlar bu evdə, yəni bu hüquqdan məhrum olurlar. Və başqa məsələlər burada var. Yəni bu birinci növbədə şəffaflıq problemi 2 il ərzində biz bununla toqquşuruq və mən qeyd eləmək istəyirəm ki, 8 apreldə bizim qərar yaxın koordinator Oktay Gürəliyev həbs olunmuşdu. Qondarma ittihamla biz indi bu vəkillər işinə tanış olurlar və bu göstərir onu. Ancaq mən qeyd eləmək istəyirəm ki, əmən o bəhs o fəaliyyətə görə həbs olunub və dünən mən eşitdim ki, İlham Əmir Aslanov, yerli Sabirabın Əsgərbəli kəndin bir fəali, onu da həbs ediblər. İndi nəyin beyvan olunmur nəyin üstündə. Ancaq ki, mən qeyd eləmək istəyirəm ki, o mayın 5-də prezidentlə də görüşmüşdü. Ayın keçən ilin, bu ilin 4 iyununda Fövqəladə Hallar Nazirliyi deməli, Heydarov getmişdi Sabirabada, o tərkibdə idi, görüşmüşdü. Yəni bu insan 2010-cu ildən başlayaraq öz soydaşlarının, özünün də öz soydaşlarının da hüquqlarını müdafiə eləmək bu sahədə fəal iştirak edib və biz hesab edirik ki, onun da həbsi məhz bunlarla bağlıdır. Məhkəmələr məsələsi, mən qeyd eləmək istəyirəm ki, vətəndaşlar bir məhkəmələrə müraciət edirlər və çəkişmələr məhkəmələrdə gedir və Bakıda gedirdi bir sahibi məhkəmədə, İnzibati İqtisad Məhkəməsində. İndi bunu keçirilir Şirvan şəhərinə edirlər ki, onlara yaxın olsun. Halbuki, deməli, Fövqəladə Hallar Nazirlər Kabineti Bakıda yerləşir və cavabdeh tərəf kimi, yəni bu məhkəmələr burada keçirilməlidir. İndi Şirvan məhkəməsi isə bir məhkəmə deməli, Şimşilir rayon sakinlərinin məhkəməsi orada keçib və orada deyib ki, onu bura göndəriblər, biz onu aparmadan oyuq. İndi onlar veriblər ona apellyasiya. Yəni sürülərəçilik başlayıb. Yaxşı, Prezident İlham Əliyev bəyan edir ki, vətəndaş cəmiyyəti mütləq iştirak eləməlidir. Yerli icmalar, sakinlər iştirak eləməlidir belənçi proseslərdə. Və biz görürük ki, yerli məmurlar, başqa səviyyəli məmurlar da bunun qabağını almaq çalışırlar. Nəyə görə? Nə şəffaflıqdan qaçırlar? Biz dəfələrdir, mən şəxsən də Fövqəladə Hallar Nazirliyində iştirak eləmişəm, görüşmüşəm, danışmışam. Biz deyirik ki, yerli bu komissiyaların tərkibində, yerli komissiyaların tərkibində mütləq yerli icmaların nümayəndələri iştirak eləsinlər. Mütləq vətəndaş cəmiyyətinin nümayəndələri iştirak eləsinlər. Maksimal şəffaflıq təmin olunsun ki, problemlər həll olunsun. Çox sağ olun, Mehman müəllim. Məhəmməd müəllim, çox maraqlı bir tədqiqatı sona çatdırmışsınız, yəni milli büdcə qrupu olaraq. Mən bilirəm ki, siz də orada, sizin əməyiniz də böyükdür, yəni aparıcı ekspertlərdən biri kimi siz iştirak etmişsiniz bu tədqiqatda. Ümumiyyətlə, nələr burada bu tədqiqatın nəticəsində tapıntı kimi qeyd oluna bilər? Buyurun. Çox sağ olun Sabit bəy. Əslində aparılan bu tədqiqat 3 ilin, 2 ilindən daha artıq müddəti əhatə edir özündə. Burada indi Qubat bəy qeyd elədi ki, büdcə vəsaitləri ayrılıbdır. Burada bilirsiniz ki, 2010-cu ildə may ayında büdcə əlavə dəyişikliklər oldu. O vaxta qədər artıq
büdcədə belə bir xərc maddəsi gözlənilmirdi. Çünki belə bir fəlakət baş verməmişdi. Məhz 2010-cu ildə əlavə düzəlişlərdən sonra büdcədən 300 milyon manat həcmində vəsait ayrıldı. Sonra Nazirlər Kabinet Ehtiyat Fondundan 30.9 milyon manat əlavə vəsait ayrıldı. Bu cəmi 2010-cu ildə ayrılmış vəsaitlər 330.9 milyon manata çatdı. 2010-cu ildə artıq vəsait 2011 və 2012-ci ildə də sonra bu xətt davam elədi. Bu gün ümumiyyətlə ayrılmış vəsaitlərin həcmi hansı rəqəmə çatdı? 3 deməli il üzrə ayrılmış vəsaitin yekun məbləği 460.9 milyon manat vəsait. Türk daşqınları ilə əlaqədar 460 milyon manat. Biz tədqiqat qrupu olaraq bunu biz illər üzrə müəyyənləşdirdik, illər üzrə xərcləri müəyyənləşdirdik. Deməli ayrılmış vəsaitlərin özünün xərclənməsi ilə bağlı bizim tapıntılar oldu. Tapıntılarda bizim üçün qeyri-şəffaf məqamlar vardı, korrupsiya riskləri doğru məsələlər vardı. Ona görə də onların bir neçəsi ilə istəyərdim tanış edim sizi. Deməli ziyan dəymiş 700 fərdi yaşayış evinin bərpa gücləndirmə işlərinə cəmi 197 sali sərəncamda nəzərdə tutulurdu ki, 4.2 milyon manat vəsait ayrılsın. Sonradan 201 fərdi yaşayış evi üçün və 1553 sakinə kompensasiyanın verilməsinə 9.9 milyon manat, təxminən 10 milyon manat vəsait xərcləndi. Bu deməkdir ki, artıq nəzərdə tutulan vəsaitdən kompensasiyalarda üzərinə gələndən sonra təxminən 2.5 dəfədən artıq böyük bir vəsaitin ayrılmasına söhbət gedir. Eyni zamanda bilirsiniz ki, orada Kür daşqınları zamanı Sarı Su gölündə böyük fəlakətlər baş vermişdi. Məhz Sarı Su gölünün bərpası, bənd vurma işlərinə də büdcədən vəsait ayrılıbdır. Bu və deməli ilkin olaraq 17.7 milyon manat olubdur. Və bu yerli araşdırmalar göstərir ki, ümumiyyətlə bu ayrılmış vəsaitin özü böyük məbləğdir. Eyni zamanda bu azmış kimi əlavə olaraq sonrakı 231 sali sərəncamla deməli 2.5 milyon manat əlavə vəsait cəlb olunub bu istiqamətdə. Ümumiyyətlə Sarı Su gölü ətrafında məhz bənd vurma işlərinin aradan qaldırılmasında 20.3 milyon manat vəsait ayrılıbdır. Eyni zamanda bu bilirsiniz ki, fəlakətin həm miqyası, həm təsirlərin qiymətləndirilməsi, həm bununla bağlı preventiv tədbirlərin həyata keçirilməsi üçün hökumət bununla bağlı bir şirkət, bu daha çox vətəndaş cəmiyyəti institutu bu problemə cəlb etmək istəyirdi ki, doğrudan da bu haqqında danışdığımız istiqamətin qiymətləndirməsini aparsın. Bunu məhz Azərbaycan Vətəndaş Cəmiyyəti İnstitutundan şirkətlərdən deyil, məhz Niderland Krallığı şirkətindən belə bir ölkəsində belə bir Delta Hits adında şirkət seçildi və yeri düşmüş həmin konsepsiyanın hazırlanması üçün 2 milyon manat olaraq ilkin olaraq vəsait ayrılmışdı. Sonra yenə 197 sali sərəncamə əlavə olaraq 2.5 milyon manat da deməli növbəti sərəncamla vəsait ayrıldı. Deməli həmin yalnız konsepsiyanın hazırlanmasına 4.5 milyon manat vəsait sərf olunubdu. İndiyə qədər bizim tədqiqat zamanı müəyyənləşdirildi ki, ümumiyyətlə belə bir konsepsiyanın cəmiyyətə təqdim olunması, hər hansı bir dövlət qurumunun saytında belə bir konsepsiya sənədinin biz əldə edə bilmədik. Eyni zamanda kompensasiyaların verilməsində də fərqlər yarandı. Qeyd edim ki, deməli 197 sali sərəncam, 231 sali sərəncam və eyni zamanda Fövqəladə Hallar Nazirinin saytları əsasında. Deməli, kompensasiyaların verilməsində 197 sali sərəncamda qeyd olunur ki, ayrılmış vəsait 12.5 milyon manat təşkil edir. 231 sali sərəncamda bu vəsaitin məbləği 13.88 milyondur. Fövqəladə Hallar Nazirliyi məlumatında isə bu 11.73 milyon manatdır. Bu ümumiyyətlə qiymətləndirmədən də görürsünüz ki, ümumiyyətlə həmin eyni kompensasiyanın verilməsi ilə bağlı bir hər birində 11, 12 və 13 milyon məbləğində verilən vəsaitlərdə hər birində 1-2 milyon manat kənar çıxmalar vardır. Eyni zamanda burada bilirsiniz ki, Ələt Astara yolunda da 22 kilometr və 139 metr köpünün qəzalı vəziyyətə düşmüşdü. Bu istiqamətdə ayrılıb 47.5 milyon manat. Bizim araşdırmalar göstərdi ki, təxminən 1 kilometr avtomobil yolunu
bərpası üçün hökumət 355 min dollar pul xərcləyibdi. Eyni zamanda dəmir yolunun bərpası üçün bu 520 min ABŞ dolları həcmində olubdu. Və məlumat üçün bildirim ki, bu ayrılmış və bərpa yenidən qurma işlərinə ayrılmış vəsait sadəcə olaraq yollara dəymiş zərərin aradan qaldırılması üçündür. Amma biz başqa bir müqayisə elədik, bu Dünya Bankın Azərbaycanda həyata keçirdiyi layihələrlə bağlı oldu. Azərbaycanda 1 kilometr yolun çəkilməsi və asfalt örtüyünün bərpa olması üçün ümumilikdə Dünya Bankı 1.2-2 milyon dollar arasında vəsait sərf edir. Təsəvvür edin ki, bu ayrılmış sadəcə yollara dəymiş zərərin ağır tonnajlı maşınların istifadəsi ilə bağlı ayrılmış vəsait 300-500 min dollar arası dəyişir. Yenidən qurulma işlərinə isə təxminən bir qədər artıq vəsait sərf olunur. Eyni zamanda bu 2010-cu ildə ayrılmış deməli büdcə xərcləmələri üzərində əsasən 3 dövlət təşkilatı cəlb olunmuşdur. Burada Fövqəladə Hallar Nazirliyi, Nəqliyyat Nazirliyi və Su Təsərrüfatı Asıq Tipli Səhmdar Cəmiyyəti. Bu üçünə ayrılmış vəsaitin cəmi 282 milyon manat vəsait edir. Və buradan da 300 milyon manat ayrılmış vəsaitdən 18 milyona yaxın vəsaitin hər hansı bir xərclənməsi ilə bağlı hökumətin heç bir rəsmi qurumlarında hesabat yoxdur. Bu bizim üçün çox ciddi bir korrupsiya riskli doğuran məsələdir. Eyni zamanda büdcənin bu ayrılmış vəsaitin istiqaməti ilə bağlı hökumət qurumlarının da qeyd etdiyi rəqəmlərdə xeyli fərqlər yaranıbdır. Təsəvvür edin ki, Nazirlər Kabineti 2 sərəncamı olubdur. 2 sərəncam ayrılıbdır 282 milyon 940 min manat. Maliyyə Nazirliyinin biz büdcənin 2010-cu il büdcə icrasına bağlı hesabatına baxırıq. Həmin saytda, Maliyyə Nazirliyi saytında qeyd olunur ki, cəmi 287 milyon manat vəsait ayrılır. Və eyni zamanda 2010-cu ilin Nazirlər Kabinetinin deməli fəaliyyəti haqqında hesabat vardır. Bu hökumətin rəsmi hesabatıdır. Burada da qeyd olunur ki, Kürd daşqınları ilə bağlı ayrılmış vəsait deməli 206.9 milyon manat təşkil edir. Təsəvvür edin ki, ayrılmış 300 milyon manat əlavə olaraq Nazirlər Kabinetinin də ehtiyat fondundan ayrılmış 30.9 milyon manatı da üzərinə gələndə görürsünüz ki, yalnız hökumət ən yaxşı halda Maliyyə Nazirliyinin 287 milyon manat həcmində olan hesabatı ən yaxşı bu rəqəmə uyğun bir rəqəmdir. Onun görə də düşünürük ki, bu istiqamətdə bizim həm tövsiyələr var, həm tapıntılar, həm də ki, nəticələrin qiymətləndirməsi baxımından sonrakı mərhələdə xeyli görüləsi işlər vardır. Çox sağ olun, Məhəmməd müəllim. İndi, yəni, bu tapıntıların nəticəsi olaraq hansısa hökumətin, yəni, hansısa yeni qərarına bir ehtiyac duyulur mu, görülür mü, Qüvvət bəy ki, bax, yenidən hansısa bir... Təbii ki, işlər böyük həcmdə artıq görülüb. Bəli. Yəni, indiki situasiyanı biz 2 ilində bundan qabaqki vəziyyətlə müqayisə etsək, görərik ki, bir çox problemlər aradan qaldırılıb. Bəziləri qalmaqda davam edir. Və bu qalan problemlər üçün də hansısa yeni bir, necə deyim, kiçik də olsa proqram, qərar, sərəncam tələb olunur mu? Yəni, biz siz yəni vətəndaş cəmiyyəti təmsilçiləri olaraq, yəni, bu sahədə nələri tövsiyə edirsiniz? Hansı qərarların qəbul edilməsini vacib görürsünüz? Sayıq bəy, əvvəla qeyd edeyim ki, işlər görülsə də, müəyyən səviyyədə nəticələr olsa da, bu biz tərəfdən qənaətbəxş hesab olunmadı. Nəyə görə? Ona görə ki, bu işlərin görülməsi, təbii ki, bu ayrılmış vəsaitin müqabilində müəyyən fəaliyyətin həyata keçirilməsi çox yaxşıdır. Amma bununla bağlı vəziyyətin daha düzgün əks etdirilməsi üçün həmin məlumatlara çıxış imkanları yaradılmalıdır. Yəni bizim monitoringin əsasən 2 komponenti var idi. Biri deməli informasiya çıxışına bağlı vəziyyəti qiymətləndirək. İkincisi isə biz bu vəsaitlərdən necə səmərəli istifadə olunmasına yəni monitoringlər, təhlillər nəticəsində müəyyən mənada aydınlıq gətirək. Və informasiya çıxış istiqamətində yeni qərara ehtiyac yoxdur. Sadəcə olaraq bizim istədiyimiz ondan ibarətdir və biz də tövsiyə edirik ki, hökumət bununla bağlı hesabatlığını və cavabdehliyini artırsın. Düzdür, Fövqəladə Hallar Nazirliyinin saytındakı məlumatda digər icraçı orqanlarla müqayisədə çoxdur.
xüsusi bir bölmə yaradılıbdır Kürlə bağlı, Araçayındakı daşqınlarla bağlı. Həmin bölmədən hansı məlumatlar var? Həmin bölmədə məlumatlar var kompensasiya ilə bağlı, həmin bölmədə məlumatlar var. Yəni nə qədər kompensasiya? Ailəyə, məsələn 11 mindən çox ailəyə nə qədər kompensasiya verilibdir və eyni zamanda nə qədər təsərrüfatlara kompensasiya verilib, nə qədər yeni tikililər var, nə qədər həmin bölmədə var ki, sosial infrastruktur obyektləri tikilibdir. Orada o məlumatlar var. Yani o məlumatlar ümumi şəkildə verilir. Ümumi şəkildə bir şey deyim də. Var mı misal üçün filan? O məlumatlar ünvanlı şəkildə yoxdur, ümumi məlumatlardır. Mən özür istəyirəm, yenə də bir balaca ara verməliyik. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın, söhbətimiz davam edəcək. Hörmətli tamaşaçılar, müzakirəmiz davam edir. Qubad müəllim, buyurun. Məsələn, bizdə məlumat var ki, planlaşdırılırdı ki, 3205 yaşayış evi tikilsin və bunun üçün ayrılmışdır 202,3 milyon manat Fövqəladə Hallar Nazirliyinə. 2953 ev tikildi, 187 milyon, deməli 300 min manat buna vəsait xərcləndi. Və bunların içərisində yalnız fərdi yaşayış evləri deyil, tikilənlər içərisində məktəblər var, xəstəxanalar var və deyək ki, digər məişət, ictimai yaşayış, xidmət obyektlərinin köçürülməsi ilə bağlı xərclər var. Və bizə lazımdır ki, bunun təsnifatı olsun, onda biz bilək ki, bir evin tikintisinə nə qədər vəsait xərclənibdir. İki otaqlı nə qədər xərc tələb eləyibdir, üç otaqlı nə qədər xərc tələb eləyib. Yəni, amma belə vəsaitləri götürüb, deməli, fərdi yaşayış evlərinin sayına böləndə məlum olur ki, bir fərdi yaşayış evinə təxminən 63-64 min manat vəsait xərclənir. Amma əslində bunun içərisində sosial infrastruktur obyektlərinin də xərcləri var. Bu ayrı olsaydı, biz onu daha belə dəqiq, daha dürüst şəkildə təqdim edə bilərdik. Təəssüf ki, burada məsələn, o təsnifat yoxdur. Ümumiyyətlə, büdcə xərclərini siz də bilirsiniz ki, iqtisadi təsnifatı var, funksional təsnifatı var. Burada bir dənə inzibati təsnifat var. Biz bilirik ki, bu pulları kim xərcləyib. Amma bilirik ki, hara xərclənibdir. Biz bilmirik ki, bu pullar necə xərclənibdir. Bax, necə xərclənmək sualına cavab vermək üçün ilk növbədə biz istəyərdik ki, hökumətin deməli cavabdehliyi olsun. Düzdür, tədqiqat göstərdi ki, bəzi istiqamətlərdə pullar necə xərclənir. Sayıb hanım, deməli, çox müxtəlif mənbələrdə fərqli rəqəmlər var. Kompensasiyaların məbləği ilə bağlı, fərdi yaşayış evlərinin tikintisi ilə bağlı. Fövqəladə Hallar Nazirliyinin saytında bir rəqəm var. Hökumətin hesabatında başqa rəqəm var. Maliyyə Nazirliyinin büdcə ilə icrası ilə bağlı, deməli, məlumatında da başqa bir rəqəm var. Üç müxtəlif mənbədə eyni məsələ ilə bağlı çox fərqli rəqəmlər tapmaq olur. Və bu onu göstərir ki, həqiqətən də burada hökumət o zaman maraqlı olmayacaq rəqəmlərin açıqlanmasına. Çünki hələ ümumi rəqəmlərdə belə fərqlər varsa, deməli, daha konkret detal rəqəmlərdə daha çox kənarlaşmaları biz aşağıya çıxara biləcəyik. Mən özür istəyirəm. Bax, Maliyyə Nazirliyinin göstərdiyi rəqəm yəqin ki, o birisi hesabatlarda göstərilən rəqəmlərdən daha böyükdür, elədir mi? Bəlkə bu onunla izah olunur ki, vəsait keçirilib hesaba, amma hələ axıra kimi xərclənməyib. Onlar isə faktı göstərir digər. Onda ilə sonda qalıq vəsait olmalıdır və o xəzinədarlığa qaytarılmalıdır. Yəni onu da yoxlamalısınız? Yox, xəzinədarlığa qaytarılmalıdır. Bəlkə də qaytarılır, yoxsa yox? Qaytarılsaydı, onda 2010-cu illə bağlı, deməli, büdcə müzakirələrində hesablama palatasına rəyində o bilinməli idi və görünməli idi o rəqəmlər. Görünmür. Xeyl. Buyurun, bu rəqəmlərin yaratdığı fərqlər müəyyən şübhələr doğurur və biz ekspertlər tərəfindən. Ona görə biz deyirik ki, həqiqətən də orada şübhələndirici bir şey yoxsa, hökumət açıqlasın məlumatları və biz onların əsasında təhlillərimizi daha da dürüstləşdirək və daha çox belə deyək ki, hökumətə tövsiyə vermək imkanlarımız qalsın. İkinci bir istiqamət nədən ibarətdir? Siz deyirsiniz, nələrə ehtiyac var? Bu zona, bu fəlakətdən, bu idarə etmə fəlakətidir, təbii fəlakətdir, fərqi yoxdur. Fəlakətdir bu zona üçün, ziyan çəkibdir. Və burada bu ziyanın aradan qaldırılmasının həmin o fəlakət dövründəki müəyyən bir işi, fəaliyyəti olubsa, fəlakətdən sonraki dövrdə də bir bərpa proqramına ehtiyac var. Yəni, təsərrüfatların bərpası ilə bağlı, insanların yaşayış şəraitinin yaxşılaşdırılması ilə bağlı, sosial müdafiəsinin gücləndirilməsi ilə bağlı bir kompleks yanaşma olmalıdır. Çünki onların bayaq qeyd elədim mən, iş yerlərini itirən var, məşğulluğunu məhdudlaşdıranlar var, o ziyandan müəyyən mənada hətta fiziki ziyan çəkən var, psixoloji təsirlərə məruz qalanlar var. Bunların bərpası ilə bağlı bir kompleks proqram olmalıdır. Və mən hesab edirəm ki, bu proqramın tətbiqinə hökumət təxirə salınmadan başlamalıdır. Çünki həqiqətən ya o zonadakı əhalinin yaşayış şəraiti sövdə götürəndə ölkədəki sosial vəziyyətə də mənfi təsir göstərir. Çünki o zonadakı insanların yoxsulluq səviyyəsi getdikcə artıbdır. O zonadakı insanların arasında deyək ki, sağlamlığına ziyan dəyirliklərinə görə endemik xəstəliklər, yəni o zona üçün xarakterik xəstəliklərin sayı artıbdır.
və bütün bunların aradan qaldırılması üçün də hökumətin həm sosial, həm də iqtisadi fəaliyyətini özündə sürətlən bir kompleks proqrama ehtiyac var. Və hesab edirəm ki, ümumiyyətlə bu yalnız insanlarla bağlı deyil, həm də həmin zona bayaq dediyimiz kimi məhsullar bu zona olubdur. Orada məhsullarlıq göstəriciləri aşağı düşübdür. Regionlar arasında götürəndə həmin zonanın rəqabət qabiliyyətlilik əmsal aşağı düşübdür. Buna görə də hökumət məhz bu iqtisadi və biznes fəaliyyəti ilə də bağlı bir proqram qəbul etməlidir. Məsələn, biz bununla bağlı təkliflər vermişik. Deyək ki, oradakı zona əhalisində sahibkarlığa kömək milli fondundan güzəşli kreditlərin alınması imkanları biraz genişləndirilməlidir. Çünki o zonada həmin o təsərrüfatların bərpası üçün kredit vəsaitlərinin çıxış imkanlarına daha çox ehtiyacları var. Amma bu günləri onlar kommersiya kreditləri ilə bu işin ötəsindən gələ bilməyəcəklər. Biz təklif edirik ki, həmin zonada həm də bu iş adamları üçün, təsərrüfat adamları üçün güzəşli kreditlərə çıxış imkanları artırılmalıdır. Təbii ki, tövsiyələrimiz çoxdur. Mehmanlarım da bayaq qeyd elədi ki, fərdi olaraq tikilən evlərin həm sayı ilə bağlı, həm otaqların sayı ilə bağlı, həm kompensasiyalar alan insanların özlərinin adı və soyadı ilə bağlı belə detallaşdırılmış məlumatlara ehtiyac var. Və mən hesab edirəm ki, həqiqətən də belə olardısa, bu görülmüş işlərin dəyəri daha da artardı. Amma baxanda müəyyən mənada qiymətləndirmə aparanda bizi narahat edən məqamlar çoxdur. Çünki bəzən görürsən ki, kompensasiya verilməsi ilə bağlı problem yoxdur. Yəni burada bir dəfəlik yardım verilməlidir. Bilirsən ki, müəyyən məbləğ üçün verilibdir, düzdür. İlkin mərhələdə mənimsəmələr oldu, amma sonradan onun qabağını aldılar. Burada təkimləşdirmə istiqamətləri nəyətə keçirdilər. Amma Sarısu gölünün dəki ətrafında bərpa işləri ilə bağlı. Kompensasiyalar tamamlanıb mı? Kompensasiyaların məbləği ilə bağlı, kompensasiyalar prosesi tamamlanıb. Amma orada da çox müxtəlif rəqəmlər var. Məsələn, 11.044 aliyyə deyirlər Fövqəladə Hallar Nazirliyi 11.728.000 kompensasiya veribdir. Nazirlər Kabineti məlumat verir ki, 13.880.000 kompensasiya verilibdir. Başqa bir mənbədə 12.500.000. Yəni, bu məlumatları aydınlaşdırmaq üçün bir siyahı olarsa, bir məlumat olarsa, biz bilərik ki, bu həqiqətən də hansı rəqəm daha düzgün rəqəmdir. Çünki bunun əsaslandırılması yoxdur. Amma kompensasiyalar, deyək ki, bir dəfəlik verilən kompensasiyalar olubdur. Sonra ailə üzvlərinin sayına görə verilən kompensasiyalar olubdur. Və bir də təsərrüfatlara görə verilən kompensasiyalar olubdur. Məsələn, təsərrüfatlara görə verilən kompensasiyalar çox ədalətsiz bir əmsallarla müəyyənləşdirilibdir ki, çox aşağı səviyyədədir. Çünki dəymiş ziyanla müqayisədə çox 10%-ni, 15%-ni ödəmək qabiliyyətinə malik olmayan vəsaitlər ayrılıbdır. Bu işlər əvvəldən də müəyyən mənada o istiqamətdə görüləcək bəzi tədbirlərin həyata keçirilməməsi səbəbinə gəlir. Məsələn, biz dəfələrlə demişik ki, bu Azərbaycanda bir dəfə dövlət özü yaşayış evlərinin invertarizasiyasını keçirməlidir. İnvertar dəyərinin müəyyənləşdirilməlidir. Yəni, bunu bir dəfə dövlətin hər hansı bir orqanı, məsələn, əmlak məsələləri üzrə komitəsi ölkə üzrə həyata keçirə bilərsə, bilirsiniz nə qədər problemi həll eləmək olardı. Və bu problem də oradan qaynaqlanır. Bilmirlər ki, fərdi yaşayış evlərinin invertar dəyəri nə qədərdir. Fərdi yaşayış evlərinin invertar dəyəri məlum olardısa, bəlkə də əmlakın sığortası istiqamətində müəyyən işlər görülürlərdir. Yəni, dövlət təəssüflər olsun ki, vaxtında görmədiyi işlər, yalnız o melorasiya, təsərrüfatı nöqtəyi nəzərindən demirəm, həm də ki, belə iqtisadi nöqtəyi nəzərindən bəzi işləri görə bilmədiyindən bu günləri biz problemlərin daha belə deyək ki, dərin və təsirləri vəziyyəti ilə qarşılaşırıq. Buna görə də nə qədər gec deyil, həm də bunun təsirləri qiymətləndirilməlidir, təhlil olunmalıdır. Dövlət onun əsasında da istiqamətlər üzrə fərdi yanaşmanı ortalığa qoymalıdır ki, invertarizasiya məsələsi, sığorta məsələsi, bunlara zaman-zaman biz tədricən keçməliyik. Çox sağ olun, Qubad müəllim. Doğrudan da çox hesab edirəm ki, qiymətli təkliflərdir. Həmi bərpa məsələlərinə həsr olunmuş xüsusi bir dövlət proqramının yaradılması, hazırlanması, qəbul edilməsi və yəqin ki, belə proqram bu 3 il, 5 il, yox, bəlkə 10 il bərpa prosesi davam etməlidir ki, insanlar doğrudan da keçmiş həyatlarına qayda bilsinlər, bərpa eləyə bilsinlər. Çox haqlı qeyd edirsiniz ki, bu sığorta məsələləri, əmlakın qiymətləndirilməsi. Biz dəfələrlə bir iqtisadi forumda, deyək ki, əmlak məsələlərinin müzakirəsi zamanı,
belediyelerin maliyyə imkanlarının artırılması deyək ki, problemi var. Ve orada yine de gelip direşirik neye? Həmin əmlakinin inventarizasiyası deyənə kimi ləng gedir bu sahədə işler. Mühman müəllim, siz de Qubad müəllim de bu hesabatlılık, şeffaflık, ümumiyyətlə məlumatlandırma problemini önə çəkdiniz. Məlumatın əldə olması haqqında qanunumuz var, məlumat azadlığı da belə deyək. Və ekspertlərin dediyinə görə ən mükəmməl qanunlardan biridir. Bununla yanaşı o qanuna mı biz tabi olmuruq? Yoxsa ki, hansısa yeni bu sahədə məlumatlılığın təmin olunmasına dair başqa bir qanun lazımdır, yoxsa nə? Monitorlar onu göstərir ki, əmən o hökumətin bugünkü web saytlarını götürsək, onların deyək ki, qanuna uyğunluğu adısı 27% təşkil edir. Yəni demək olar ki, 27% təxminən informasiya orada var. Qalan informasiya yoxdur. Bunu xüsusi qrup var, Multimedia Mərkəzinin rəhbəri var, Osman Qunduz. Onlar aparırlar, Rəşid Hacılı Media Rights Institute aparır, tədqiqatlar var, üst-üstə düşür hamısı. Və bəzi saytlarda əlbəttə ki, bu 50%-ə gəlib çatır, bəzilərində sıfır səviyyəsindədir. Ancaq ümumi bir mənzərə belədir. Ancaq son zamanlar, son 2 ildə bu problemlə biz üzləşirik ki, artıq o qanuna da dəyişikliklər olunur ki, daha da çox məhblik təmin eləmək üçün. Və son zamanlar, bax, bu isə, mən qədirəm, son vaxtlar yenə də təkliflər verilib parlamentə və gözlənilir ki, bu yaxında parlament yeni məhdudiyyət qoyacaq. Yəni, bu deyək ki, komersiya təşkilatların informasiya, yəni onların komersiya fəaliyyəti ilə bağlı informasiya əldə olunması, dövlət orqanlarından bu tipli informasiya əldə olunması, dövlət mahiyyəti, dövlət maraqlarına uyğun olmayan informasiyanın verilməməsi, nədir ödəmək və s. Yəni, xeyli məhdudiyyət, bununla bağlı qanunumuz var axı, dövlət seviyyə haqqında. Ancaq bax, bu qanuna bunlar demək olar ki, dəyişikliklər tədbiq eləmək istəyirlər və sorğu göndərəndə çoxlu şəkildə tələb eləyəndə falan informasiya alıram, deyir ki, dövlət maraqlarına uyğun deyil, ona görə vermirəm. Məsələn deyirəm. Yəni, bu tipli məhdudiyyətlər hazırlanır və onu göstərir ki, siz deyirsiniz ki, açıq hökumət təşəbbüsü, burada isə qapalı hökumət təşəbbüsü doğru, bizim öz təşəbbüsümüz var, yəni hakimiyyətin, mən belə görürəm vəziyyəti. Ancaq biz bu yaxında yığışmışdıq, qeyri-hökumət təşkilatları, medianın nümayəndələri, gələn həftə də toplantımız olacaq və burada hüquqşünaslar da və bu sahədə fəaliyyət göstərən demək olar ki, təşkilatlar. Biz yenə də müzakirə edəcəyik və hökumətə, prezidentə müraciət edəcəyik ki, yəni bunun qabağı alınsın. Yəni bu düzgün istiqamət deyil. Və mən qeyd eləmək istəyirəm ki, məsələ bu problem, yəni hələ qanun mövcud olduğu şəraitdə, yəni bu cür qapalılıq, bu deyək ki, mən o Nazirlər Kabinetinin sərəncamlarının özlərindən gətirdim ki, məhfilin saxlanması, yəni bu faktları. Bütövlükdə şəffaflıq məsələsində mənsəbəm ki, biz dəfələrdə bu son zaman demək olar ki, Kürbətəndə cəmiyyətinin aralıq hesabatı olmuşdu. Bu hesabatda biz yenə onu vurğulamışdıq ki, bu şəffaflıq məsələsi təmin olunsun. Yəni bu çox ciddi bir məsələdir. Çünki bundan sonra da vəsait ayrılır. Son dəfə prezident deməli 29 martda 50 milyon ayırmışdı. İndi də büdcəyə ayrı var. Elə biz dəqiq bilmirik nə qədər. Ancaq təxmini biz hesab edirik ki, hardasa 100 milyona yaxın ola bilər. Bu məbləq daşqınlarla. Bəli, büdcədə əlavə vəsaitlər ayrılıb. Ancaq elədir ki, elan olunmuyor, konkret hansı məbləqdir, yəni bu hesablanır. Və ona görə də bax, bu şəffaflıq məsələsi bundan sonra çox vacib qalır, olmalıdır. Çox sağ olun. Hörmətli iştirakçılar, mən hamınıza təşəkkürümüzü bildirmək istərdim. Düşünürəm ki, sizin bugün buradakı qeydləriniz hamınız üçün maraqlı oldu və eyni zamanda yəqin bizim bu verilişi seyredən hökumət rəsmilərimiz, millət vəkillərimiz yəqin ki, müəyyən buradan məlumat əldə edib öz qərarlarında ona çalışacaqlar ki, qalan problemlər də yaxın zamanlarda həll olunsun. Və burada qeyd olunan kimi vətəndaş cəmiyyətinin gözləntiləri böyükdür. Böyük işlər görülüb. Amma vətəndaş cəmiyyəti bir insan da qalırsa, ziyan çəkmiş və onun haqları bərpa edilməmiş. Vətəndaş cəmiyyətinin səsi səslənməlidir, eşidilməlidir. Ümid edək ki, burada qeyd olunan çox vacib məsələlər yaxın zamanda həll olunacaq. Həmin ərazilərin bərpasına dair xüsusi dövlət proqramı qəbul olunacaq, kompleks proqram olacaq ki, həmin ərazidə yaşayanlar tezliklə köhnə, heç olmasa ən azı köhnə yaşam tərzinə qayıda bilsinlər.
Unutmayaq ki, tək onlar ziyan çəkməyib, ümumiyyətlə digər ərazilərdə də bu daşqınlar nəticəsində ziyan çəkən insanlarımız var, hamımız ziyan çəkmişik. Yani bu qeydlərlə sizlə vidalaşmaq istərdik, yeni görüşlərə qədər sağ olun.